Dövlət Miqrasiya Xidməti tərəfindən qanunsuz miqrasiyaya qarşı keçirilmiş tədbirlər zamanı 4-ü Türkiyə, 1-i İran, 1-i Bangladeş və Dövlət Təhlükəsizliyi Xidməti ilə birgə keçirilmiş tədbir nəticəsində 7-si Nepal vətəndaşı olmaqla ümumilikdə 13 əcnəbi aşkar edilib. Miqrasiya qanunvericiliyinin tələblərini pozduğuna görə saxlanılan əcnəblər müvafiq qaydadan məsuliyyətə cəlb olunub və barələrində qərar qəbul edilib.